Naftalanın Qaşaltı kəndində mərminin düşdüyü ev yanıb. Göranboyun Səfkürt kəndinə atılan mərmi isə fərd evlərə, həmçinin yaxınlıqdakı məktəb və inzibati binaya ciddi zərər vurub. Ermənistan Silahlı Qüvvələri tərəfindən mülki əhalinin yaşadığı kəndlərə növbəti dəfə mərmilər atılıb. Düşmən Naftalanın Qaşaltı kəndinə bir daha top mərmisi atıb. Nəticədə bir evdə dağıntı və yanğın olub. Xatırladaq ki, bundan öncə düşmənin bu kəndə atdığı mərmi aralarında iki yeni yetmənin də olduğu 5 mülki şəxsin ölümünə səbəb olub. Bugün Göranboy rayonunun Səfkürt kəndi də atəşə tutulub. Kəndə düşən raket və mərmi bir neçə evə və inzibati binaya ciddi zərər vurub. Bir ev isə dağılaraq yararsız hala düşüb. Hər iki hadisə zamanı xəsarət alan olmayıb. Qeyd edək ki, bugün düşmənin atdığı top mərmilərindən biri Göranboyun Tapqara qoyunlu kəndinə də düşüb və kənd sakinlərindən birinə məxsus evə ciddi ziyan dəyib.